Babam da garipti, ay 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 ay, ben de garibim. Neler yüreğimle keşti darıktayım. Şamhal Dergahoğlu təqdim edir. Zalım kodan, yalığın kodan, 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 kamın olsun. O hat sinem keşti darıktayım. Vaxtınız xeyir olsun. Əziz, dəyərli məclis iştirakçıları, hər birinizi salamlayırıq ürəkdən. Salam gözəl kəlmədi. Salam bizim dilimizə peyğəmbərdən gəlmədi. Allahın salamı olsun hər birinizə. Bugün gözəl bir ziyafət üçün toplaşmışım. Anar qardaşımızın gül balası. Asıman bəyin kiçik toy məclisidir. Gəlin bəyimizi bir ürəkdən alqışlayaq. Anam gözlərin aydın olsun. Allah övladı o balanı xoşbəxt eləsin. Babaların, nənələrin gözləri aydın olsun. Salam verənlərin salamını al. Gözünün üstünə qaşı düşməsin. Ürək dostlarına söz demək olar. Kişinin namərdə işi düşməsin. Yaşayasız, yaşayasız məhəbbətin nurunda. Dada gələ çörəyin də, şorun da. Yolda şaxtardığın ömür yolunda barı qismətinə naşı düşməsin. Hamıya zəfərlər çalına bilər. Qüdrətli qalalar alına bilər. Şah da öz taxtından salına bilər. Kişilik taxtından kişi düşməsin. Əli Səfəroğlu çəkmə intizar. Həyatda heç kəsdə yoxdur ixtiyar. Bəndə atam daşa dözməyə nə var? Ay elim obam, qoy sizə Allahın daşı dəyməsin. Özünüz özünüzü bir ürəkdən alqışlayın. Qoy həmişə ünvanınızda belə gözəl günlər olsun. Bir daha mübarək deyək gözəl günümüzə. Və bu gözəl günün dəyərli musiqçiləri, dəyərli sənətkarımız Almazxan müəllimin şərəfinə bir alqışlar gəlsin. Bugün Almazxan müəllimlə bərabər Ağdam İnstrumental Ansamblı bir gözəl günün təbrikinə gəlin. Gözəl sənətkarımız zərb alətlərinin mahir ifaçısı Füzuli müəllimi ürəkdən salamlayıram. Həriz müəllimi ürəkdən salamlayıram. Zaman müəllimi, Tural müəllimi ürəkdən salamlayıram. Və bu gözəl günə sənətkar dostlarımın adından mübarək deyib bir daha sözü sənətkarımıza təqdim edirəm. Buyursun. Salam çabuk. Və bizim dəyərli operatorumuz. Azərbaycanımızın dəyərli oğlu Şamxan Dərgahoğlu'nun şərəfinə bir alqışlar gəlsin. Eşq olsun. Şarkı gönlardadım.
üstadlarımıza rəhmət deyək. Rasim əmi, gözün aydın olsun. Allah sizləri var eləsin. Bəhmən. Bəhmən, düşmənlərdən qorunmaq üçün. Yarağın yoxdursa yaraq göndərim. Dərdini yazmağa dərdli bir qələm. Şeirini yazmağa varaq göndərim. Qoşun bil özümü təhləmə qardaş. Qəlbim qəm üstündən köhləmə qardaş. Ürəyim bu qədər yükləmə qardaş. Lazımdır eşqimi dayaq göndərim. Tam olam dadmağa tamın yoxsa. Cam olam içməyə camın yoxsa. Gecə yandırmağa ay zaman. Şamın yoxdursa bu iki gözümü çıraq göndərim. Ellərə bəllidir şairin səsi. Əmmən necə sevməyim el sevən kəsi. Qap yeni şaş qapını ay əviyyəsi. Bax bu Almazxan bəyi qonaq göndərim. Alqışlayaq gözəl sənətkarımızı, eşq olsun. Var olasınız, əlləriniz var olsun. Sağ olun, sağ olun. Yeah.